Hörmətli xanımlar və cənablar, World E-commerce Avrasiya 2019 Bakı Beynəlxalq Forumuna xoş gəlmisiniz. Forumun təşkilatçıları, MyBroker Gümrük Təmsilçiliyi, Türkiyənin WorldEV şirkəti, İnnovent İnkubasiya və Akselerasiya Mərkəzi. World E-commerce Avrasiya 2019 Bakı Forumunda e-ticaret, online satışlar, yeni biznes modelləri, web mağazalar, e-ticarətdə maarifləndirmə, ödəmə üsulları, daşınma və çatdırılma, markalaşma, müasir trendlər. World E-commerce Avrasiya 2019 Bakı Forum.